Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Sarayda Yetər Şadlıq Sarayının arxa tərəfində sizlərə 3 sot torpaq sahəsində inşa edilmiş bir mərtəbəli, kürsülü, 4 otaqlı həyət evi təklifimiz var. Gördüyünüz kimi evimizin geniş həyəti var. Bir hissəsində isə yaşıllıq nəzərdə tutulub, bar verən meyvə ağacları əkilib, hazırdır. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Yerləşdiyi küçədə öncərgədə yerləşir. Ən önəmli cəhətlərindən biri odur ki, evin həyətini heç bir ev görmür. Qaz, su, işıq daimi, sənəd, paket, kupça. Torpağın da evin də kupçası tam hazır, dövlət ipotekasına yararlıdır. Evimiz başlanğıc olaraq 93 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Fundament beton karkas cütdaşla inşa edilib, kəmərlər atılıb və yerdən də hündür kürsülüdür. Ətraflı tanış olaq. Evin dayanacaqla məsafəsi 150 metrdir. Açıq terası var gördüyünüz kimi. Evin içərisi ilə tanış olaq. Evimiz bir qonaq otağı, 3 yataq otağı, mətbəx, sanitar qovşağından ibarətdir. Evdə son təmir tamamlanma işləri gedir. Tam təmirli təhvil veriləcək. Qonaq otağı, geniş qonaq otağı var. Kombi xətləri çəkilib hazırdır. Sanitar qovşağı. Evin içərisində bir həftə 10 günlük təmir işləri qalıb. Onlar da təmir olunub, tam hazır təhvil veriləcək. Dəhlizin, mətbəxin döşəməsi və sanitar qovşağının döşəməsi istipoldan ibarətdir. Mətbəxlə də tanış olduq. Yataq otaqları ilə tanış olaq. Pəncərələri hər biri öz həyətinə baxır. İkinci yataq otağı.